Salam əziz şagirdlər, bugün sizlər üçün Azərbaycan qalaları mətnini keçirəm. Tapşıraq 1. Qarabağ xanlığının tarixi və mədəniyyəti ilə bağlı bildiklərinizi danışın. Mən qısaca məlumat verəcəm, siz də ətraflı axtarış edə bilərsiniz. Qarabağ xanlığı 1747-ci ildə Nadir Şah Əfşarın ölümündən sonra Pənahəli xan Qarabağ xanlığının əsasını qoymuşdu. Qarabağ xanlığı Kiçik Qafqaz dağlarının cənub-şərqində yerləşirdi. Tapşıraq 2. Qala niyə məhz Çıraq qala adlandırılmışdır? Çünki orada çıraq qalanırdı. Toylara, şənliklərə, insanları toylara, şənliklərə dəvət eləmək üçün çıraq qalanırdı. Ona görə ora Çıraq qala adlandırılırmış. Şuşa qalası, Çıraq qala və Pəri qalası üçün həm ortaq, həm də fərqli cəhətləri müəyyənləşdirin. Oxşar cəhəti belə demək olar ki, hər üçü də qalaydı. Fərqli cəhət isə yerləri ayrı idi. Məsələn, Şuşa qalası Şuşadaydı. Belə. 4. Həmlə sözünü yaxın mənalı sözlə əvəz edin. Həmlə hücum deməkdir. Qala memarlığı ilə bağlı olan bürt sözünün mənasını müəyyən edin. Bürt qədim şəhər hasarları üzərində tikilən müşahidə yeri keşikçi qülləsi olur, adlanır. Tapşıraq 6. Aşağıda verilmiş bayatının Azərbaycan qalaları mətninin hansı hissəsi ilə məzmun yaxınlığı var? Yəni, Azərbaycan qalalarından hansı qala haqqındadır? Bu, yəni, bu bayatı hansı qalaya aid olduğunu biz burada tapacaq. Apardı tatar məni, qul edib satar məni. Vəfalı yarım olsa, axtarıb tapar məni. Bu bayatımız da Şuşa qalasına aiddir. 7. Şuşanın erməni qəsbkarları tərəfindən ələ keçirilməsi ilə bağlı məlumat toplayıb təqdim edin. Bu araşdırma olduğuna görə bu tapşırığı siz eləməlisiniz. 8. Aşağıda verilmiş bayatıda qala sözünün mənalarına diqqət yetirin. Hansı misrada qala sözü hərəkət bildirmir? Hansı misrada qala sözünü həm isim, həm də fiil kimi qəbul etmək olar? Baxaq, bu qala bizim qala. Həmişə bizim qala. Tikmədim özüm qalam, tikdim ki, izim qala. Yəni, burada, baxaq, bu qala bizim qala. Yəni, bu qala bizim qalamızdır. Və yaxud da ki, deyə bilər ki, yəni, burada həm isimdir, yəni bizim qala, yəni qala bizimdir. Yəni, qala. Qala bizimdir. Amma bu qala bizim qala, yəni bizdə qala, yəni bizdə qalmaq feil kimi burada götürə bilərik. Həmişə bizim qala, yəni bu qala həmişə bizim qaladır. Tikmədim özüm qala, burada feildir. Tikdim ki, izim qala, burada da feildir. Yəni burada sadəcə birinci misra həm isim, həm də feil kimi qəbul etmək olar. Tapşırıq 9. Mətindən yer və insan adı bildirən isimlər seçin. Bu sözlərin baş hərflərini, böyük yazılmasının səbəbini müəyyənləşdirməyə çalışın. Burada yer və insan adları təbii ki, də seçməyə məncə yəni ehtiyac yoxdur. Sadəcə bu sözlərin böyük hərflə yazılması, onların xüsusi isim olması yəni deməkdir. Yəni onların tək olması, yəni onlardan başqa xüsusi isim, belə deyək, xüsusi isim olması, səbəbi xüsusi isim olmasıdır. Bizim bugünkü qaydamız ümumi və xüsusi isimlərdir. Qaydamızı oxuyaq. Eyni tipli varlıqların hər biri ümumi bir sözlə adlandırılır. Məsələn, qız, şəhər, çay, dağ, ölkə və s. Yəni ki, qız ölkəmizdə qız çoxdur, şəhər çoxdur, çay çoxdur, dağ çoxdur. Bu adlara ümumi isimlər deyilir.
Hər hansı bir varlığı digər eyni tipli varlıqdan fərqləndirmək üçün istifadə olunan ada xüsus isim deyilir. Məsələn, Rəna qızdır, Türkiyə ölkədir, Gəncə şəhəri və s. Yəni ki, Gəncədən bir dənədir, yəni Gəncə şəhərindən bir dənədir. Yəni, ola bilər ki, başqa şəhərin adı da Gəncə olsun, amma yəni, həmin şəhər ola bilməz. Yəni, bizdəki Gəncə şəhəri başqa ölkədə də ola bilməz ki. Yəni, belə götürək ki, Rəna bir dənə tutalım ki, Rəna adı ölkəmizdə çoxdur. Yəni, bir çoxumuzun adı ola bilər ki, Rəna olsun. Amma, yəni, məsələn, o bu insanlar, yəni, həmin ki, ola bilməz ki, yəni, iki dənə ola bilməz. Yəni, buna əkiz deyirik. Yəni, amma yenə də, yəni, hələnin öz xasiyyəti var, belə deyək. Yəni, ona görə, yəni, bir insandan iki dənə ola bilməz. Həmincində Türkiyəni deyə bilərik. Yəni, Türkiyə həmin ölkədir. Yəni, hansısa ola bilər ki, hansısa yerin də adı Türkiyədir. Amma eyni yer ola bilməz. Yəni, buranın insanları başqa ola bilər. Ola bilər ki, bu başqa dinə olsun, yəni başqa dinə istəyiş eləsin, o başqa. Yəni, belə ola bilər. Yenə deyirəm, iki dənə ola bilər, amma eyni həmin şey ola bilməz. Yəni, həmin yer ola bilməz, həmin adam, insan ola bilməz. Xüsusi isimlər böyük hərflə yazılır. Ümumi isimlər xüsusi isimə çevrilə bilər. Məsələn, aslan bir heyvan adıdır. Bir də var ki, adam adı. Sevinc bir sifətdir. Sevinc isə, yəni adam adı da olur. Bahar bir fəsildir. Bahar isə adam adı olur. Və yaxud da Yasəmən də deyə bilər. Yasəmən bir güldür. Ondan adam adı düzəlir. Tapşırıq 10. Aşağıdakı isimləri cümlədə əvvəlcə ümumi, sonra isə xüsusi isim kimi işlədib dəftərinizdə yazın. Vüsal. Baxaq, o vüsalına çatdı deyə bilərik. Xüsusi isim olaraq da vüsal həyətə düşdü. Xanım, baxaq, Ayan xanım çox gözəldir. Bir də var ki, xanım nənə bizə gəldi. Yasəmən, pəncərənin qabağında Yasəmən gülü var. Bir də var ki, Yasəmən anasını çağırdı. Hamı bayram günü bir yerə toplaşdı. Bayram əmi mağazadan bazarlıq etdi deyə bilərik. Yəni, buradakı isimlər, yəni, buradakı sözlər həm xüsusi, həm də ümumi isim kimi də işlənə bilər. 11-ci çalışmaya baxaq. Cümlələrdə altından xətt çəkilmiş hansı sözlər böyük hərflə yazılmalıdır? Baxaq, Quşa qalasında tezliklə zəfər bayrağı ucalacaq. Yəni, buradakı zəfər bayraq mənasında gedir. Yəni, o xüsusi isim kimi işlədə bilmərik. Yəni, adam adı deyil, yer adı deyil, hansısa bir zirvənin adı deyil. Baxaq. İkinci cümləmizə, alpinist zəfər dağ zirvələrinə məharətlə qalxır. Yəni, burada dağın adı zəfər olduğuna görə bu böyük hərflə yazılmalıdır. Qonşumuz bənövşə çiçəyin qohumudur. Qonşumuz bənövşə. Bənövşə adam adı olduğuna görə böyük hərflə yazılmalıdır. Çiçəyin qohumudur, yəni çiçək də adam adı olduğuna görə bu da böyük hərflə yazılmalıdır. Vətənimizdə bənövşə çiçəyinin 22 növü bitir. Burada sadəcə ümumi isimdir. Yəni, bənövşə çiçəyinə bir dənə deyil ki, bənövşə çiçəyinin çoxdur. Yəni, tək deyil. Yəni, çiçəkdəki, yəni, niyə böyük hərflə yazılsın ki? Yəni, çiçəyin növü çoxdur. Yəni, bir güldən, bir çiçəkdən də bir neçə dənədir. Yəni, tək də deyil. 22 növ deyir. Yəni, orada da. 12-ci tapşırığımıza baxaq. Camal gedər, Kamal qalar. Atalar sözündə altından xətt çəkilmiş sözlərə diqqət edin. Həmin isimlər xüsusi isim kimi düşünülə bilərmi? Baxaq. Camal gedər, Kamal qalar. Bu atalar sözüdür. Yəni, burada
atalar sözü olaraq balaca hərfinə yazılıb. Amma onu xüsusi isim kimi də işlədə bilərik. Cəmal getdi, Kamal qaldı, belə deyə bilərik. Cəmal gedər, yaxşı. Tutam ki, deyir ki, yəni, hansınız gedəsiniz? Tutam ki, belə bir şey deyir də. O da cavab olaraq deyir ki, yaxşı, onda Cəmal gedər, Kamal qalar. Amma burada adama da oldu ona görə, yəni bu cümlədə Cəmal gedər, Kamal qalar. Ona görə xüsusi isim götürəndə burada böyük hərflə yazılmalıdır. Yəni, xüsusi isim kimi də götürə bilərik. Yəni, mən dediyim, yəqin ki, başa düşdünüz nə demək istədiyimi. Baxaq 13-cü tapşırığımıza. Sözləri boşluqlara uyğun olaraq, böyük yaxud kiçik hərflə yazın. Baxaq, tezliklə təyyarə yerə enməlidir olmalıdır və buradakı yerə, yəni şəkildə artırdığında yerə olur. Yəni, buradakı yer sözü balaca hərfinə yazılacaq. Günəşdən uzaqlığına görə yer 3-cü planetdir. Burada böyük hərf olacaq, çünki yer planetindən bir dənədir. Veneradan da bir dənədir. Yəni, Jüpiterdən də, yəni belə demək olar da. Yəni, hamısından bir dənədir planetlərin və biz bilirik ki, içində bir dənə planet, yer planetidir ki, orada insanlar yaşayır. Biz günəşin qızma şüalarından gizlənmək üçün kölgəyə qaçdıq. Burada günəş sözü balaca hərflə yazılmalıdır. Bütün planetlər günəş ətrafında fırlanır. Burada planetlərdən vəs elədiyinə görə buradakı günəş sözü böyük hərflə yazılmalıdır. Yerin yeganə təbii peyki aydır. Buradakı aydır sözü, yəni ay sözü böyük hərflə yazılmalıdır. O nənəsini bir neçə ay görmədim. Buradakı ay sözü isə yəni ümumi isimdir. Nəyə görə? Çünki bir dənə ayımız yoxdur. Məsələn, bir dənə yanvar ayı yoxdur ki. Yəni, bir dənə ayımız yoxdur. Bir dənə yanvar ayı deyil ki. Fevralda var, martda var, apreldə var. Yəni, bunların hamısı aydır. Ona görə bu ay sözü ümumi isim olaraq balaca hərflə yazılmalıdır. Amma yerin yeganə təbii peyki aydır. Buradakı ay sözü isə yəni peyk mənasında böyük hərflə yazılmalıdır. Bizim bugünkü videomuz bura qədər idi. Mən hamınıza minnətdaram ki, videonu axıra qədər izlədiniz. Əgər videom sizə faydalı oldusa, videoma like atmağı və bu cür videoların davamını istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın. Və bu cür videoların davamı gələndə sizin də xəbəriniz olmasını istəyirsinizsə, kanalının bildirişlərini də açıq bıraxmağı unutmayın. Sağ olun, əziz şagirdlər. Hansısa tapışırığı bilmədinizsə, başa düşmədinizsə, şərhlərə də yaza bilərsiniz. Məncə artıq bir şey qalmadı. Ona görə sağollaşmaq istəyirəm. Sağ olun, salamat qalın. Növbəti videolarımızda görüşənədək. Sağ olun.